Salam ovsevərlər, bu mövsümdə 2019-cu ildə ilk dəfə olaraq Ovçu klubu olaraq bizim sizə təqdim edəcəyimiz Barataram silahıdır. Barataram silahı 20-dən artıq ölkədə satışı var. İlk dəfə olaraq da Azərbaycanda Ovçu klubu tərəfindən sizə təqdim olunur. Barataram silahı qaz sisteminə çalışır, 12 kalibrdir. Lülənin uzunluğu 76 santımdır, patron yatağı 76 mm-dir. Aşağı gramajdan 28 gramdan 52 grama qədər atışda. Komplektdə 5 çox və 1 açarla təchiz olunubdur. Plastik keysdə və bu komplektasiyada Ovçu klubu tərəfindən alıcılara bir çuxol da silah çuxolu hədiyyə olunur. Biz bu günləri atışlarımızı edəcəyik 35 metr məsafəyə Barnaçı patronu ilə 2 nömrə seçməklə və Güllə Rio atışlarımızı edəcəyik 50 metrdən. Biz indi keçirik atışlarımıza. İlk olaraq 35 metr məsafədən 3 nömrə çoxla atışımızı edəcəyik.
bu silahla atışlarımızı. İndi gördüyünüz kimi, əsasən seçmənin yuxarı hissiyə, yəni ki, bu bir. Üç atır. Yaxınlaşaq. Atdıqlarımıza baxaq. Axırıncı atış da 3 güllə atışı oldu. Bu birinci atışdandı. 1, 2 və 3. Bu axırıncı 3 güllə atışıdır. Düşünürəm ki, normaldır. Bu silah biz dükandan, yəni ki, konservasiyasını çıxartdıqdan sonra gətirdiyi test etmək üçün davam edəcəyik, testlərimizi davam edəcəyik. Qarşıda may ayı gəlir. Artıq may ayında dağ ovçuları bilirlər ki, Kəlovunun açılışı olacaq. Lisenziyalar artıq başlayıblar verməyə. Biz çalışacaq ki, dağ ovunda da bu silahdan istifadə edək, güllə atışlarımızı edək. Seçmə atışlarımızı stenddə tarilkalara edəcəyik.
atışları baxacaq necədir. Bir sözlə davam edir. Bizim testlərimiz davam edir və davam edəcək. Başqa silahlarla da bu silahı test edəcəyik. Sizə göstərmək üçün bunun yaxşı və pis tərəfləri nədir? Düşündüyüm odur ki, seçim ilk olaraq o ovçular ki, hansılar ki, ilk dəfə olaraq yəni silah seçimi etmək istəyirlərsə, Baratarım silahına baxışlarını yönəldə bilərlər. O səbəbdən ki, komplektasiya olaraq idealdır. Keysi 5 çoku var və əlavə olaraq çıxol üzərində, silah çıxolu üzərində verilir. Əlavə olaraq plastik hissələri çox keyfiyyətli hazırlanmışdı. Gördüyünüz kimi, yəni qaz sistemi də öncədən də sizə dedik. Əlavə olaraq biz testlərimiz davam edir. Bizi izləyin, bizim YouTube kanalımızda, bizim səhifəmizi izləyin. Like işarəsi qoymağı unutmayın. Biz də sizin üçün çalışırıq və doğru dürüst olmağı və nəyin necə olmağını sizə göstərəcəyik. Sağ olun.